Salam dəyərli izləyicilər. Bugün sizə çəkib təqdim edirəm Bakı-Sumqayıt yolunun üzərində yerləşən çox gözəl infrastruktura malik olan Abşeron Gənclər Şəhərciyi. Deməli, Abşeron Gənclər Şəhərciyi Xırdalan şəhəri balansında gedir. Bakı-Sumqayıt yolunun üzərində. Şəhərə düz gediş, düz gəliş olan, ən yüksək infrastruktura malik olan bir şəhərcik. Gördüyünüz şəhərciyin binalarıdır, ön binalarıdır. Hansı ki, binanın aşağısı nəzərdə tutulub asan xidmət olacaq. Gördüyünüz DOS mərkəzi fəaliyyət göstərir. Bakı-Sumqayıt yoludur. Abşeron Gənclər Şəhərciyi qazlı, lifli, ən əsası binalar, mənzillər kupçalıdır. Abşeron Gənclər Şəhərciyində kiçik kvadrat mənzillər 36 kvadratlardan 70 kvadrat, 85 kvadrat 3 otaqlı mənzillərə qədər hər cürə mənzillər satışda var. Bu şəhərcikdə mənzil almaq istəyən alıcılarımız agentliyimizə müraciət edə bilər. Həmin bu şəhərcikdə satışı həyata keçiririk, əmlakların satışını həyata keçiririk. Ən əsası kupçalıdır. Mənzillər hamısı kupçalıdır. Yaşayış üçün hər bir şərait yaradılıb. DOS mərkəzi, 10 nömrəli Xırdalan tam orta məktəbi, bağça, bütün infrastruktur fəaliyyət göstərir. Binalar lifli binalardır, 11 mərtəbəli binalardır. Qazla təmin olunub, kupça ilə təmin olunub. İstər yaşayış üçün, istərsə də alıb kirayə vermək üçün çox gözəl variantlar var, çox gözəl mənzillər satışda var. Yaşayış üçün hər bir şərait var. Parkı, məktəb, bağça, bütün ailəvi restoranlar, mağazin. Burada hər cürə şərait var. Şəhərcikdə mənzil almaq istəyən, satmaq istəyən şəxslər qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərlər. Gördüyünüz Bakı-Sumqayıt yolunun üzəridir. Qeyd olunan nömrə ilə əlaqə saxlaya bilərsiniz.